Bugün Prezident Cənab İlham Əliyevin sərəncamı ilə təltif edilən qadınlara fəxri ad və medalların təqdim etmə mərasimi keçirilib. Xəbər veririk ki, mərasim Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsində baş tutub. Təltifləri qadınlara Dövlət Komitəsinin sədri Hicran Hüseynova təqdim edib. Qeyd edək ki, ötən gün Prezident Cənab İlham Əliyev 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bir qrup qadını fəxri ad və tərəqqi medalı ilə təltif edilməsi haqqında sərəncam imzalayıb.